Azərbaycan Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində bu ölkənin elm, mədəniyyət, incəsənət xadimləri, ali məktəblərin professor, müəllim heyəti və jurnalistlərlə görüşüb. Tədbiri Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov açaraq Qənirə Paşayevanın jurnalist və deputat kimi fəaliyyəti haqqında məlumat verib, bu günlərdə Qaraqalpaqstan Respublikasında və Xarəzm vilayətində yüksək səviyyədə Azərbaycan mədəniyyəti və ədəbiyyatı günlərinin keçirildiyini diqqətə çatdırıb. Direktor böyük Azərbaycan şairi Nizami Gəncəvinin 880 illiyi ilə bağlı Azərbaycan Mədəniyyət Mərkəzinin Daşkənddə özbək dilinə çap etdirdiyi Xəmsənin Daşkənddə təqdimatının keçirildiyini də diqqətə çatdırıb. Qənirə Paşayeva Özbəkistanın müstəqilliyinin 30 illiyi münasibəti ilə özbək xalqını təbrik edib, Azərbaycanın iqtisadi inkişafı haqqında məlumat verib, ölkələrimiz arasında münasibətlərin yüksək səviyyəyə çatmasında, iqtisadi inkişafın dərinləşməsində dövlət başçılarımız İlham Əliyevlə Şavkat Mirziyoyevin böyük xidmətləri olduğunu diqqətə çatdırıb. Deputat xalqımızın dost, qardaş olduğunu vurğulayıb, şair və yazıçılarımızın dostluğundan söhbət açıb, Səməd Vurğunla Qafır Qulamın digər şair və yazıçılarımızın dostluğunun bir örnək olduğunu söyləyib. Belə səfərlərin həm Özbəkistanda, həm də Azərbaycanda müntəzəm olaraq keçirilməsinin vacibliyindən danışıb. Komitə sədri vurğulayıb ki, bir il əvvəl sentyabrın 27-sində başlayan vətən müharibəsində Özbəkistan Azərbaycanın haqq işini müdafiə edib. Bunun üçün deputat Özbəkistan prezidenti Şavkat Mirziyoyevə və özbək xalqına minnətdarlığını bildirib. Tarixçi alim Şuhrat Barlas 44 günlük müharibədə Azərbaycanın parlaq qələbəsi münasibəti ilə xalqımızı təbrik edib. Şair Gülzira Şaripova, professor Nigina Şirmuhammedova, jurnalist Şərafəddin Tulaqanov, musiqiçi Firuza Abdurrahmanova və başqaları 44 günlük müharibədə özbək xalqının Azərbaycanın haqq işini dəstəklədiyini bildiriblər. Onlar Azərbaycan Mədəniyyət Mərkəzinin bu istiqamətindəki təbliğat işini də yüksək qiymətləndiriblər. Sonra iştirakçılar Azərbaycan milli yeməklərinə qonaq edilib, Özbəyim yoşları ansamblının üzvləri Azərbaycan və özbək mahnılarından ifa ediblər.